بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين رب اشرح لي صدري ويسر لأمري واحلل عقدة من لساني يفقه قولي اللهم انفعني بما علمتني وعلمني ما ينفعني وزدني علما. Birinci əziz və değerli müsəlman bacı və qardaşlarım, ilk öncə özümə, sonra sizin hər birinizə haqq Allah subhanahu wa ta'alədən haqq təqvası ilə qorxmağa nəsib edir. Və biz Allah Rasulü Muhammed s.ə.v-in 23 ili mübarək dəvəti zamanı baş vermiş mühüm hadisələrə, faydalarla, ibrətlərlə dolu olan hadisələrə toxunmağa davam edirik. Və bu günləri də biz Buxar və Müslümin səhih, Buxar və Müslümin səhih əsərində Əbu Hüreyrə radiyallahu anh yolu rəvayət etmiş Allah Rasulü s.ə.v-in İsrail övladlarından, İsrail oğullarından cüzəm xəstəliyinə tutulan korun və bir də keçəlin qissəsini danışacaq. Çox maraqlı və faydalı bir qissədir. Əbu Hüreyrə radiyallahu anh deyir ki, Peyğəmbər s.ə.v bizlərə belə buyurdu. Allah subhanahu wa ta'ala İsrail oğullarından cüzəm xəstəliyinə tutulan keçəli və bir də körü imtihan etmək üçün yanlarına bir mələk göndərir. Sözsüz ki, bu mələk insan surətində onların yanlarına gəlir. Mələk ilk olaraq cüzəm xəstəliyinə tutulanın yanına gəlir. Bu ona deyir ki, ən çox deyir, nə arz edirsən, nə istəyirsən. Cüzəm xəstəliyinə tutulan kimsə deyir ki, gözəl rəng, gözəl dəri və insanları məndən iyrəndirərək uzaqlaşdıran bu xəstəliyin məndən getməsini diləyirəmdir. Və mələk cüzəmin vücuduna əl sürtdü. Dərhal ondan bu xəstəlik getdi. Və ona gözəl rəng ilə gözəl dəri verildidir. Və mələk ona deyir ki, ən çox sevdiyim mal hansıdır? O da deyir ki, dəvə. Və ona mələk 10 aylıq bir dəvə də verir. Və üstəlik də Allah subhanahu wa ta'ala dua edərək buyurur ki, Allahım, bunu sənin üçün bərəkətli etsin. Allah bunu sənin üçün bərəkətli etsin deyə Allah Taala dua edir və yoluna davam edir. Sonra mələk insan qiyafəsində, insan surətində Allah Taaladan bir imtihan olaraq keçənin yanına gəlir. Saçı tökülən keçənin yanına gəlir. Və keçəl onun yanına gələrək deyir ki, ən çox deyir, nəyə arzu edirsən? O da deyir ki, gözəl saç və insanları diksinərək məndən uzaqlaşdıran bu keçəlliyin gedməsini istəyirəmdir. Və mələk onun vücuduna əl sürtür. Və dərhal keçəllik ondan gedərək yerinə deyir, gözəl saç gəlirdir. Və mələk deyir ki, ona ki, ən çox sevdiyim mal hansıdır? Yəni, nəyi istəyirsən? Hansı mal istəyirsən? O da deyir ki, iynə istəyirəmdir. İnəklərim olsun çoxlu. Və ona balalı bir inək, mələk ona balalı bir inək verir. Və üstəlik də Allah subhanahu wa ta'ala dua edərək belə deyir. Allahım, onun bu malına bərəkət ver. Sonra mələk keçərin yanından çıxaraq, yoluna davam edərək, kör olan bir kimsənin yanına gəlir. Onun yanında oturaraq ondan soruşur ki, ən çox deyir, nəyə arz edirsən? O da deyir ki, Allahdan, subhanallah, baxın ha. O iki nəfər Allahın adını çəkmədi. Onlara deyəndə ki, ən çox nəyə arz edirsən? Dedi ki, istəyirəm, dərim təzələnsin, saçım çıxsın. Amma bu görün nədir? Allahdan gözlərimi geri qaytarmasını və insanları görməyidir, arz edirəmdir. Mələk ona deyir ki, əlini onun üzünə sürtərək, və Allah subhanahu taala deyir, onun görmə qabiliyyətini verir. Mələk ona deyir ki, ən çox deyir, sevdiyim mal hansıdır? Kör deyir ki, qoyunlarım olmasını istəyirəm. Və ona balalı bir qoyun da verilir. Və mələk Allah taala dua edərək duyurur ki, Allahım onun malına bərəkət verir. Bir müddətdən sonra, üstdən bir müddət keçəndən sonra, dəvə və mal qara sahiblərin heyvanları bala verilir. Qoyun sahibinin də qoyu, qoyunu deyir, bala verilir. O da qədər ki, dəvə sahiblərinin bir vadi dolu dəvəsi, malqara sahibinin də bir vadi dolu malqarası, qoyun sahibinin də bir vadi dolu
qoyun quzuları olur. Üstündən bir müddət keçəndən sonra günlərin birində mələk bu üç kimsə ilə görüşmək üçün ilk görüşdüyü surətdə baxın. Mələk bu üç nəfərlə yenidən görüşmək üçün ilk görüşdüyü surətdə, ya onlarla ilk olaraq hansı surətdə görüşmüşdüsə, elə eyni surətdə də onlarla görüşmək üçün onların yanına gəlir. Və ilk olaraq cüzəm xəstəliyinə tutan kimsənin yanına gəlir. Və ona görə nədir? Mən kasıb birisiyə. Səfər zamanı bütün malım, dövlətim, azuqəmi itirmişəm. Və bundan məhrum olmuşam. Bugünkü gündə Allahdan sonra da səndən başqa müraciət edəcəyim bir yer yoxdur. Sənə gözəl rəng, gözəl dəri, gözəl mal verən Allah xatirinə səndən bu səfərimi bitirib, yurduma çatmaq üçün bir dəvə istəyirəm. Səndən bir dənə dəvə istəyirəm, deyir. Yəni, bütün bu neymətləri sənə verə Allah xatırına, səndən bir dəcə dəvə istəyirəm ki, səfərimi tamamlayımdır. Subhanallah lazım. Subhanallah lazım. Baxın, görün insanın nankörlüğünü, Allahu Ekber. Cüzəm xəstəliyinə tutulmuş insan görün nədir? Borcun çoxdur. Və sənə verəcəyin malın da yoxdur. Mələk ona deyir ki, məgər sən, mən deyir səni tanıyıram axı. Səndir insanların irgənərək çəkindiyi və Allahın var dövlət verdiyi həmin o cüzəm xəstəliyinə tutulan kimsə deyilsənmi? Xeyrdir. Mənə bu malqara ata babamdan mülk qalıbdır. Allahu Əkbar. Ata babamdan bir qalıbdır. Mələk ona görünədir. Əgər sən yalan deyilsənsə, qoy Allah səni əvvəlki vəziyyətinə qaytarsın, deyir. Subhanallah. Sözünü ona deyərək, oradan yolları keçənin yanına. Yəni, eyni birinci dəfə görüşdüyü surətdə gəlir o keçənin yanına, oturur onun yanında və cüzəm xəstəliyinə tutulan kimsəyə dediyi sözlərin eynisini ona da deyir. Mən deyir, uzaq səfərdən gəlirəm, azuqəmi malımı itirmişəm, yolda qalmışam Allahdan, sonra da yer üzündə səndən başqa dilədiyim bir kimsə yoxdur. Mənə deyir, bircə dənə inək var ki, bu yolumu tamamlayımdır, bu səfərimi tamamlayımdır. Və həmin o mələk, həmin o keçər görün nə deyirdi. Və deyir ki, eyni ilə keçər də cüzəm xəstəliyində tutulan kimsənin verdiyi cavabı ona verir. Vallahi deyir, xeyirdir. Mən sənə heç nə verə bilmərəm. Mələk deyir ki, məgər sən keçər deyildin. İnsanlar səndən qaçmırdılar. Deyir, yox, məndir keçər deyildir. Və insanlar da məndəndir qaçmırdılardır. Bu mal dövlət dedir, mənə atı babamdan qalıbdır, mülk qalıbdır. Vəsiyyət ediblər, gəlib mənə az çatıbdır. Mələk onun üçün də bəddua edərək deyir ki, əgər sən yalan deyilsənsə, qoy Allah səni əvvəlki vəziyyətinə qayıtarsın. Deyərək, onun yanından yolunu alır üçüncü şəxsin, körün yanına. Üçüncü şəxsin körün yanına. Və mələk o körün yanına gələrək, mən kasıb birisiyəm. Səfər zamanı bütün azuqəmdən məhrum olmuşam. Bugünkü gündə Allahdan sonra səndən başqa müraciət edəcəyim yerim yoxdur. Sənə gözünü qaytaran Allaha and verirəm, səndən bu səfərimi bitirib yurduma çatmaq üçün bircə dənə qoyun istəyirəm. İndi baxın, görün, Allaha şükür edən, Allaha şükür edən qulun cavabına. İstədiyin qədər götür və istədiyin qədər də saxla. Həqiqətən də mən kör bir kimsə idim. Allah mənə gözlərimin nurunu verdi. Vallahi bugün Allah üçün alacağın, götürəcəyin heç bir şeydə sənədir əngəl olmayacaqdır. Və götürdüklərini geri qaytarılmasını da səndəndir istəmirəm. Nə varım varsa hamısını götürə bilərəm. Mələk qaydaraq ona belə malını saxla özünə. Allah sizləri imtihan etmək üçün məni göndərmişdir. Və mən və səndən deyir, razı qaldı deyir. O iki yoldaşına isə qəzəbi tutdu və onları əvvəlki hallarına Allah hala qaytarır. Subhanallah lazım. Və bu da Allah Rasulü Muhammed s.ə.v-in İsrail oğullarından üç kimsənin başına gələn bir imtihan idi. Allah Subhanahu wa ta'ala həqiqətən də yer üzündə olan bəndələrini imtihan edir, sınayır. Ona görə də insan heç bir zaman onda olan elminə görə
varına, dövlətinə, puluna görə, vəzifəsinə görə arxayın olmamalıdır. Və bilməlisən ki, bütün bunları sənə verən Allah onları səndən almağa da qadirdir. Subhanakallahumma və bihamdik. Əşhədu ən lə iləhə əntə əstəğfiruka və tuğu iləyik.